Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Xırdalan şəhərində hal-hazırda Xırdalan şəhərində qazı, su işığı, kanalizasiyası olan bir qanuni 2 mərtəbəli 4 otaqlı həyət evi təqdim edəcəm sizlərə. Həyət evinin çöl qapısıdır gördüyünüz kimi və içərisinə daxil oluruq. Həyəti bu qaydada üz görünüşünü bir daha bu hissədən göstərim. Yuxarıda ikinci mərtəbə eyvanı var. Evin mətbəxi ayrıdır. 2 ədəd hamam otağı var. Evin bu hissəsində zirzəmi üçün yerdə qoyulub, yerdən kürsülü bir evdir. Ehtiyat su çəni var. Sadəcə bu evə bir dənə kombini alıb qoyub köçmək bəs edir. Tək bunu eləməklə evə dərhal köçmək mümkündür. İstərəm bu hissədən bir daha göstərim evin üz görünüşünü. Ünvan haqqında məlumat verim. Xırdalan şəhərində 119 və 596 nömrəli avtobuslara çox yaxındır. Ətrafda tam yaşayış küçəsi qapısına kimi asfaltdır və həyətin göstərir. Maşın girməsə də oturub durmağa müəyyən qədər yeri var. Alana satın Allah xeyir versin. Sənədləri bələdiyyədir. Qaz su işığı ada keçiriləcək. Və keçib evin salon şəraiti göstərim istərəm. İçərisinə daxil olmuşuq. Qanuni 2 mərtəbədir. Yerdən kürsülüdür. Kombi radiatorları var. İşığa aid avtomatları qoyulub. İkinci mərtəbəyə qalxan pilləkəndir. Döşəmə taxta poldur. Evə bir daha vururum. Alıb dərhal köçmək mümkündür. Pilləkənin altında da belə bir boş bir ərazisi var. Lazımsa əşyaları yığmaq üçün. Evin qiyməti 69 min manat. 69 min manata təklif olunur. Cüzi də olsa endirim olacaq. Evə baxdıqdan sonra nağd satılır. Hamam otağıdır. Gördüyünüz aksesuar hamısı yenidir. Mətbəxini göstərim. Mətbəxi mebellə təchiz olunub. Bu gördüyünüz mebel tam funksionaldır. Mətbəxində stol su qoymağa yer də var. Bu gördüyünüz qaz peçidir, aspiratordur, su krantıdır. Hamısı yenidir, işlənməyib. Evdə müəyyən vaxt bundan qabaq yaşayış olub, hal-hazırda yaşayış yoxdur. Birinci mərtəbədə hamam otağına, mətbəxə baxdıq və birinci mərtəbə sonuncu baxacağımız yer qonaq otağıdır. Qonaq otağı çox işıqlıdır. Divar kağızları hamısı yeni vurulub. Evə 1 manat da olsun xərcə ehtiyac yoxdur. Alıb dərhal köçmək mümkündür. Qaz, su, işıq, sayğaclar hamısı var. Mərkəzi kanalizasiya var. 69 min manata təklif olunur. 69 min manatdan da endirim yerində baxdıqdan sonra endirim olacaq. Və qalxaq ikinci mərtəbə olan şəraiti göstərim. İkinci mərtəbəyə qalxmışıq. Dəhlizin vasitəsilə bölünür otaqların hamısı. İkinci mərtəbənin özünün ayrıca hamam otağı var. Böyük ailə üçün tam əlverişli bir evdir. Təmirə yerlərə 1 manat da olsun ehtiyac yoxdur. Ən kiçik yataq otağını göstərəcəm sizlərə. Ən kiçik yataq otağı budur. Tam səliqəli. Yuxarıda da kombi radiatorları var. Burada bizdə ikinci yataq otağıdır. Orta ölçülü yataq otağıdır. Yataq dəsti burada da yerləşəcək. Ev cüt daşla tikilib. Lüstrlərinə kimi hamısı təzədir. Kombisini qoyub, pərdələrini taxıb dərhal köçmək mümkündür. Alana satana Allah xeyrin versin. Instagram, YouTube kanalımıza abunə olun. Bu da böyük yataq otağıdır. Bu böyük yataq otağının da birbaşa eyvana çıxışı var. Yəni buradan balkona çıxışı var. Belə bir ümumi otağın bu hissədən görünüşünü göstərim. Pəncərəsi var, otağa işıq düşür. Həyəti göstərim. Ətrafdakı yaşayışdır. Yeri də hündürdür. Sonra birdən təşəkkür edirəm. Instagram, YouTube kanalımıza da abunə olmağı unutmayın.